Mama. Nədir? Bakıda eşşək hardan tapmaq olar? Eşşəyi neynirsən az? Deyirlər eşşəyə tərsinə minəndə bəxtin açılır da. Dədəmcə. Mən də bəlkə eşşəyə tərsinə mindim, bəxtim açıldı. Az sənə bu yaşdan sonra heç eşşək də kömək eləməz. Ta nə qədər olar onun bunun toyunda güzgü tutum. Ta nə qədər olar onun bunun toyunda axırda gülün üstünə şığıyım. Ta çarəsizlikdən axırıncı dəfə bilirsən neynəmişəm? Qarabağın oyununa getmişəm. Stadionda futbol çəkən rejissoru tapdım. Cibinə bir 50-lik bastım. Dedim Qarabağın bayrağını qaldırıb belə yelləyəcəm, məni çək. Bəlkə televizorda kimsə görüb məni bəyəndi. O da xeyir eləmədi. O da xeyir eləmədi. Heç nə xeyir eləmir sənə. Az yaxşı yadıma düşdü. Və sən mənə deyirdin, Padruqam, Ulviyənin Padruqasının oğlu bizə elçi gələcəkdi, nə oldu? Bu hə, bu yaz hə, yadımdan çıxıb. Qız, niyə yadından çıxır? Önəmli məsələdir, bax bundan vacib bir iş yoxdur. Sənin niyə yadından çıxır? Hatta yaxşıdan öldürdün məni. Yox da tez elə. Gözlə, gözlə. Yaxşı dedin, bax, nətər yadımdan çıxıb az o. Deyik ta. Alo, Ülviyə nətərsən? Nağarsan? Az hə, salamatçılıq, yaxşılıq, yaxşılıq. Hə, onun da sənə salam duası var. Hə, yaxşıdır, canıva dua eləyir. Ala, ala, özü ilə danış, ala. Az rəddini az o yana danışmaq istəyirəm. Az heyli, az gəlir danış özü ilə. Az rəddini göstərim, onun sifətindən gedir, mənə nə edirsən telefonu? Az istəmirəm, az uzaq tut da. Ay can. Hay can, canım sənə qurban olsun. Ay Ülviyə xala, can sənə qurban olum. Nətərsən? Canım başın. Hər şey yaxşı, sənə qurban, səni verənə şükür. Can, mən də öpürəm, mən də öpürəm canım mənim, mən də görüşərik inşallah. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Zirət dirə deyirəm sada. Ver deyi. Eşitdi ki, zərin töküldü, bir salamlaş da la. Ərə də getmək istəyir, danışmır da. Hay can Ülviyə, ma bax, ma bax gör nə deyirəm. Yadında o gün dediniz, sənin bir padruqan var. Onun oğlu bizə elçi düşmək istəyir. Nətər oldu onun axırı? Nə? Yox, yox, heç biz dik zat qalıb eləməmişik. Heç gözləyib də eləmirik. Pah, pah, prosta biz Şamaxıya istirahətə gedirik. Dedim, yaxşı dörd ana gələrlər, qalarlar qapının dalında, hörmətsizlik kimi çıxmasın. Ona görə maraqlandım. Yoxsa bizim nəyimizə lazım? Nədir? Fikirləşirlər hələ. Ma bax, Ülviyə, onlara denən ki, mənim 4 qızım var, 3-ünü şıppıltı ilə vermişəm gedib. Qalıb bu 4-cü. Bu 4-cü onların 3-ündən də yaxşıdır. Bunu da kimə istəsəm verərəm. Mən prosta hər adama qız vermək istəmirəm. Niyə? Çünki çox yaxşı qızdır. Dosta, tanışa qismət olası qızdır. Az nə sözü deyirsən? Dosta, tanışa qismət olası nə sözdür? Ha? Nə var ya mən? Adımı elə lazım deyir, adımı elə, adımı elə. Evdə qalıb çürüməyəcəm ha. Yaxşı, Ülviyə, danışarıq. Heç elə bir ki, zəng eləmədim. Unut, unut. Deyir, evdə qalıb çürüməyəcəm. Çürümüsən dala. Çürüməyin buynuzu olur. Çürümüsən dala. Gəl görüm ay bala. Gəl görüm sənin fikrin nədir? Gəl keç otur. Ayana, sən bir dənə yuxudan oyanaq da. Nə olub sər-sər sənə? Nə olub mənə, hə? Səninlə yuxulu-yuxu danışmaq lazımdır. Çünki ayıq başına sən qərar verə bilmirsən. Ay bala, sənin 39 yaşın var, sən nə fikirləşirsən? Ayana, nə olub, başa düşmədim. Sən evlənmək vaxtında deyil, ay bala. Evlən vaxtında evlənginə ki, mənimlə nə qədər canım suldu, səni evləndirim. Nə, maymama yoxdur da tapamıram. Ürəyimə yatan tapamıram. O günləri birini gördüm küçədə. Hə. Xoşuma gəldi. Sən canım, aman qurban. Hə, hə, hə. Dedim, qoy bunu izləyim, görüm, tanış ola bilirəm. Hə, nə oldu? Mindi avtobusa, mən də mindim avtobusa. Hə, sonra nə oldu? Dedim, qoy gedim, görüm, evlərin yeri hardadır. Səni elçi göndərim. Hə. Hə. Heç nə. Sonra avtobusu nətər yerlənə-yerlənə sürdüsə, yuxu tutub yatmışam. Yuxu tutar da sənin. 39 yaşı yuxu tutar da. Bilmirsən, 39 yaşda bir balaca yırğalandın, yuxu tutur səni yatırsan. Ayıq ol ay balada.